10 ildir iri boynuzlu heyvandarlıq sahəsi ilə məşğulam. Təsərrüfatımı artırmaq üçün Beynəlxalq Miqrasiya Təşkilatına müraciət etdim. Artıq 6 ay keçməsinə baxmayaraq, mənə verilən cins heyvanın balası da var və biz inəyin südündən istifadə edərək öz gəlirlərimizi artırırıq. Bundan əlavə, sudan istifadə edənlər komitəsində icma sədriyəm ki, ərizlərin üzə çıxmasında və təmirində yaxından köməklik göstəririk. Lilin səviyyəsi nə qədərdir? 50 santı dolu vəziyyətdəlikdir. Deməli, 20 santı boşluq yer var da. 30 deyək. By rehabilitating 30 to 40 carcasses, about 8,000 families will be provided with warm water, both for drinking and irrigation purposes. And the use of carcasses will be also be very cost effective, since the water will be delivered to the beneficiaries without the use of electricity consumption.